Son dəqiqə. Gəncədə kütləvi dava zamanı ölən və yaralananların şəxsiyyəti məlum olub. Astabak.com reporta istinadən xəbər verir ki, şəhər ərazisində kütləvi dava zamanı 5 atılan silahdan açılan atəş nəticəsində 1980-ci il təvəllüdlü Məmmədov Əli ölüb. Daha 2 nəfər Bayramov Kamal və Niyazi Bayramov bıçaq xəsarəti alıb və xəstəxanaya yerləşdirilib. Hadisənin tərəflər arasında olan borc pul üstə baş verdiyi deyilir. Faktla bağlı Kəndə Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, araşdırma aparılır. Ukrayna gecə saatlarında Rusiya qüvvələrinə ağır zərbə endirib. Ukrayna mətbuatına istinadən xəbər verir ki, dekabrın 10-da axşam saatlarında Zaporojye vilayətinin işğal olunmuş Melitopol şəhərində yerləşən Rusiya hərbi bazalarına hücum olub. Nəticədə Rusiya tərəfi ciddi itkilər verib. Bu barədə Melitopol meri İvan Fedorov öz telegramında hesabında yazıb. Melitopoldakı Rusiya bazalarına axşam zərbələrindən sonra itkilərin sayı 200-300 nəfərdən çoxdur deyə mer deyib.